Real televiziyasının Rusiya bürosu efirdədir. Azərbaycan Respublikasının baş naziri Əli Əsədovun Rusiya Federasiyasına səfəri davam edir və belə ki, Azərbaycanın baş naziri səfər çərçivəsində Plexanov adına Rusiya Dövlət Universiteti Plexanov adına Rusiya Dövlət İqtisad Universitetində oldu və qeyd edim ki, 70-ci ilin əvvəllərində Azərbaycan xalqının ulu öndəri Heydər Əliyev məhz bu universitetdə oxumaq üçün Azərbaycandan tələbələr göndərirdilər. Əli Əsədov isə həmin tələbələrdəndir. Və universitetdə olarkən Azərbaycanın baş naziri Elmi Şurada da çıxış etdi və Elmi Şurada çıxışı zamanı Əli Əsədov Azərbaycanda görülən iqtisadi tədbirlərdən, iqtisadi layihələrdən universitetin müəllim heyətinə məlumat verdi. Qeyd edim ki, tədbir çərçivəsində Plexanov adına Rusiya İqtisad Universitetinin Elmi Şurasının qərarı ilə Azərbaycanın baş naziri Əli Əsədova fəxri doktor adı verildi və tədbir çərçivəsində universitetin rektoru İvan Labanov Əli Əsədova doktorluq mantiyasını təqdim etdi. Nəzərinizə çatdırmaq istərdim ki, həm də universitetdə olarkən Azərbaycanın baş naziri Rusiya Federasiyasının Plexanov adına İqtisad Universiteti ilə Bakı Dövlət Universiteti arasında da əməkdaşlıq barədə saziş imzalandı. Tədbir çərçivəsi Azərbaycan Respublikasının baş nazirinin Rusiya səfəri çərçivəsində Əli Əsədov həmçinin Rusiyanın xalq təsərrüfatları nailiyyətləri sərgi mərkəzində yerləşən Azərbaycan pavilyonunda ziyarət etdi və Azərbaycanın baş naziri pavilyonda təqdim olunan Azərbaycan tarixi mədəniyyəti ilə yaxından tanış oldu. Qeyd edim ki, pavilyonda həmçinin ticarət evi zonasında isə Azərbaycan istehsalı olan məhsullar da təqdim olunurdu. Nəzərinizə çatdırım ki, Azərbaycan Respublikasının baş naziri Əli Əsədovun Rusiya rəsmi səfəri bugün sona yetir. Bu saat olan məlumatlarımız bu qədər. Realda qalın, ən son məlumatları bizdən alın.